Azərbaycanla qardaşlıq bağlarımız müstəsna rol oynayır. Bir əsr öncə Azərbaycanlı qardaşlarımız əllərində nə var hamısını Qurtuluş Savaşında Türk qardaşlarına göndərmişdilər. Yeniyavaz.com Türkiyə mətbuatına istinadla xəbər verir ki, bu barədə Ankarada 13-cü səfirlər konfransında çıxışı zamanı Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Şura bəyannaməsi ilə əlaqələrimizi müttəfiqlik səviyyəsinə qaldırdı. Türk dövlətlərinin 30 illik müstəqilliyi dövründə ən vacib hadisə Azərbaycanın torpaqlarını işğaldan azad etməsi Qarabağ zəfəridir. Bu zəfərdən sonra Türk dünyasının özünə güvəni daha da artdı.